Ürəyimizin sağlam olduğunu hansı müayinə ilə öyrənə bilərik? Bu sualın cavabını kardioloq Valide Ağayeva, Xəzər 103 FM və Səhiyyə TV-nin birgə layihəsi olan radioterapiya verilişində deyib. Ən rutin müayinə bu EKG müayinəsidir. Həm tez başa gəlir, həm ucuzdur nisbətən onun ödənişi də azdır. Həm də tez əmələ gələn çətin olmayan bir müayinədir. Damar daralması varsa, əməlli yəni faizli bu damar daralması varsa, EKG-də biz işemiyanı görə bilərik, amma 100% yox. Ola bilər ki, pasientə yenə dediyim kimi çıxmasın və biz onda stres test edirik. Amma stres test hamını eləmirik, o rutin deyil. Amma EKG rutindir hamıya. Balaca uşaqdan tutmuş müəyyən yaşda, düzdür, lap körpəyə anadan gəlmən biz kardioqramma eləmirik, çünki o çox informasiya vermir. Eho eləyirik. Amma biraz böyük uşaqda 3, 4, 5 yaşında məktəbli uşaqdan tutmuş yaşlı 90 yaşında, 100 yaşında adama qədər biz onu eləyə bilərik. O heç bir problemi yoxdur. Yəni ilk növbədə bu müayinə olmalıdır hamıya. Həmçinin kardioloq bildirib ki, koaqulogramma, şəkər analizi kimi müayinələrdən keçmək lazımdır. Xəstə şəkərli diabet olmadığı halda belə o analizi verməlidir, çünki qanda qlükozanın çox rolu var.